يَا اَيُّهَا الَّذ۪ينَ آمَنُوا اِتَّقُوا اللّٰهَ وَالْتَنْزُرْ نَفْسٌ مَا قَدَّمَتْ لِغَدْ وَاتَّقُوا اللّٰهَ اِنَّ اللّٰهَ غَحَب۪يرٌ بِمَا تَعْمَلُونَ صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَظِيمُ Allah'ın salamı olsun siz, mühterem, aziz müminlere, bizi izleyen, dinleyen herkese. Allah'tan dileyek etdiyimiz duaları, etdiyimiz ibadetleri bizden âli dərəcədə qəbul eləsin inşallah. Amin. Allah'tan dileyek qəlbimizdən kini, küdurəti, şeytanəti, vəsvəsəni çıxararaq yerini ülfət, məhəbbət, sevgi, rəfətlə əvəzləsin inşallah. Allah'tan dileyek tezlicə bu bəşəriyyətin üzərindən bu qara buludlar, bu fəsadlar, fitnələr, bilxüsus bu xəstəliklər götürülsün və bəşəriyyət öz həyatını ilə adı qaydada davam eləsin inşallah. Usikum və nəfsi bitaqvallah, öncə özümü və sonra sizi Allaha təqvalı olmağa dəvət edirəm. Bugün siz əzizlərimizlə həmi müəyyən səbəblərdən, bildiyimiz səbəblərdən şəraiti nəzərə alaraq qısa bir şəkildə çox vaxtınızı almadan bugün nəfs haqqında insanın başına nələr gəlirsə bildiyimiz kimi onun nəfsi uzbatından gəlir deyə qısaca Qur'an-ı Kerim və bir hədis və bir olmuş hadisə nəfs haqqında danışıb sözümü bitirib ikinci namazımıza başlayarıq. Allah Teala mübarək Həşr surəsinin 18-ci ayəsində buyurur: "Ya eyyuhellezina amanu ittaqullah." Ey Allah'a inanan insanlar, Allah'tan çəkinin. "Valtanzur nafsun ma qaddamat liğad." Hər bir nəfs sabahsı gün üçün nə etdiyini və özündən öncə gedəcəyi yer üçün nələr etdiyini bir düşünsün, bir fikirləşsin. İnnallaha xəbirun bima tə'məlun. Çünki Allah sizin bütün etdiklərinizdən xəbərdardır. Yəni biz bilirik ki, bu dünyada müvəqqətiyik, əbədi bizim gedəcək yerimiz var, bizim cənnətə, cəhənnəmə etiqadımız var, əqidəmiz var. Buyurur ki, o gedəcəyiniz yer üçün özünüzdən öncə yolladığınız azuqələr haqqında düşünün və fikirləşin. Doğrudan da insanın bu başına gələnlərin hamısının başında məhz elə insanın nəfsi dayanır. Bunun üçün bariz nümunə bildiyimiz kimi mübarək Ramazan ayının gəlişi ilə bağlı Peyğəmbərimiz ki, məşhur bir, möhtəşəm bir xütbə etmiş, Şəbaniyyə xütbəsi ilə məşhurdur. Orada belə bir ifadə keçir ki, bu ay elə bir aydır ki, bu ayda şeytan zəncirlənmiş. Axı, biz digər 11 ayda nə ediriksə, lənət olsun şeytana, el arası kör şeytana lənət deyərək ifadə var dilimizdə. Yəni, lənət olsun şeytana deyərək. Yəni, biz bütün pis işlərimizin hamısını nədən görürük, kimdən görürük? Şeytandan. Amma Allah Teala Peyğəmbərimizin dili ilə bəyan edir ki, mübarək Ramazan ayı şeytanın zəncirləndiyi bir aydır. Amma görürsən, Ramazan ayında yenə yalan danışan olur, yenə haram işlərlə məşğul olanlar olur, xoşa gəlməz ifadələr, vədlər, əhdləri pozanlar olur. Demək, burada insanın özü ilə nəfsi ki, baş-başa qalıb, onu insana etdirən onun neyidir? Onun nəfsidir. Axı, digər aylarda biz onu şeytandan bilirdik. Deyirdik ki, şeytan azdırdı. Deməli, məlum olan budur ki, insanın nəfsi şeytanı da üstələyir. Şeytanı da hətta aşır, keçir. Qur'an-ı Kerimin sonuncu surəsinin sonuncu ayəsində Allah Teala nə buyurur? Nas surəsinin 5-ci ayəsində. Minəl cinnəti və nas. Şeytan həm insanlardandır, həm də cinlərdəndir deyə. Yəni, insan surətində də ola bilər. Amma insanın nəfsi onu üstələyir, bilirsiniz niyə? İnsan elə bir faktordur, elə bir varlıqdır ki, həmi mələyin arzu etdiyi varlıqdır,
həm də şeytanın arzu etdiyi varlıq. Deyə bilərsiniz, axı, bu ziddiyyət necə ola bilər? Bir varlıq həmin mələyin arzu etdiyi olsun, həm də şeytanın arzu etdiyi. Bildiyimiz kimi, mələklərdə günah deyil. Yox, onlarda yalnız əqildir. Subbuhun, quddusun deyərək zikirləridir. İllər, aylarla rükuda qalarlar, səcdədə qalarlar, qunut halında olarlar. Amma insan məqamca mümkündür, o qədər yüksəlsin, elə bir zirvəni fəth etsin ki, mələk desin Allah, kaş mən də insan olaydım, o zirvəni fəth eləydim. Yəni, yaxşılıqda həmi yüksələ bilər, ən alini fəth edə bilər, pislikdə də elə bir zirvəni fəth edə bilər ki, heç şeytan ora yetməyib. Yəni, bəzi insanlar var ki, şeytana illərlə müəllimlik, ustadlıq eləyər. Gərək şeytan ondan şagird olaraq dizqat deyib, məcazi mənada illərlə onun o fənlərini, onun getdiyi yolları, sözləri, hərəkətləri öyrənsin. Yəni, əməldə bir yerə çatar ki, şeytan deyər Allah, kəş mən də bəni adam olaydım, onun elədiyini mən də edə biləydim. Ona görə Allah belə insanlardan bizi qorusun, belə şeytana yoldaş olub və şeytanın missiyasını həyata keçirən insanlardan hər zaman bizi qorusun. Bəli, insan nəfsini tərbiyə etməlidir və nəfsin tərbiyəsi üçün 4 mərhələ yol var. Bu mərhələləri yadımızda saxlayaq. İlk öncə insan özündə dəyişikliyi hiss etməsi zamanı nəfsin tərbiyə edə bilər. Baxın, biz həkimə nə vaxt gedirik? Təbii ki, məsələn, indi 6 aydan bir gedməli yaramızda həkim varsa, indi normalda 6 aydan bir gedməli isə heç birimiz gedmirik ki. Bir döşəyi düşürük, yıxırlıq, öz bildiklərimizdən də Türkə Sara Hüsnü nənə baba, ata baba qaydalarından gördük, daha bildiyimizlə keçmir. Ondan sonra nə edirik? Həkimə gedirik. Yəni, artıq ona ehtiyac olanda gedirik. Bizim bir həkim yoldaşlardan birindən də burada tanıyanlar var da ad çəkməyə ehtiyacı yoxdur. O deyir, 50 illik mən təcrübəmdə öz xalqımızda belə bir şeyin şahidi olmuşam ki, xəstələrdə də öz təcrübəmdə belə şahidi olmuşam ki, həkimlik olanda mollaya gedirlər, mollalıq olanda gəlirlər ki, həkim bir şeylə ta deyir, işdən keçib də, deyir, bizdə bizir bu, bilmirəm, nədənsə belə bir hal alıb. Yəni, vaxtında ki, həkimə getsəydin təqdir ilahid, o da bir vəsilədir, bir faydası olardısa, indi dua elimizin inanc yeridir, adətləri. Birinci ora, gördük, həm də bu biraz ucuzdur, biraz bahatdır, indi orada rüsumlar fərqlidir, bunu qabağa sallıq, onu soruya. Hamısı yığışır da, üst-üstə səbəblər var, səbəbsiz deyil. Deyir, mən belə bir hal şahidi olmuşam ki, həkimlik olanda mollaya, mollalıq olanda da həkmə gedirlər. Muhammed o ali, Muhammedə sələvat zikr edək. Bəli, insan nəfsi tərbiyə olunmalıdır. Yəni, nəfsin hər istədiyini də eləmək olmaz, hər şeydən də məhrum etmək olmaz. Adicə uşaq təki, uşağı necə? Uşaq hər ağladığın onu almırsan ki, uşaq bazara girəndə ona ziyanı var, xeyri var, bilmədən neyi gördü, neyi istəyir, almasa onun üçün neyinir? Ağlayır. İnsanın nəfsi də uşaq təki hər neyi gördü istəyir. Yəni, ümumilikdə nə bütün istədiklərini eləməməlisən, nə də hər şeydən məhrum etməməlisən ki, sonra onu yığıb-yığışdırmaq olmasın. Amma bütün nəfsi istəklərini həyata keçirən insanlar nəfsi o qədər bəsləyir ki, daha nəfsin göstərişlərindən belə çıxa bilmir. Qur'an-ı Kərimin mübarək Casiyə surəsinin 23-cü ayəsində Allah Teala Peyğəmbərə buyurur, Əfara eytə məni taqaza iləhəhu həva, ey mənim Peyğəmbərim, görmədim mi ki, nəfsi istəyini ilahiləşdirən şəxsləri, yəni nəfsi istəkləri artıq onların Allahına çevrilib, ilahiləşib, nəfs neyi deyirsə insan onu eləyir. Buyurur ki, Əfara eytə məni taqaza iləhəhu həva, ey mənim Peyğəmbərim,
Görmədin mi nəfsi istəklərini ilahiləşdirən kəsləri? Yəni, nəfs doğrudan da o yerə gətirib çıxarda bilər ki, insanın daxili Allahına çevrilsin, hər nə desə insana onu etdirsin. Amma unutmayaq ki, bizim o mərhələlər ki, qeyd etdik, birincisi dəyişməyə ehtiyacdır. Mən özümdə dəyişməyi hiss eləməliyəm. Baxıram ki, ibadətimdə, itaətimdə olsam da, amma yenə Allah deyənlə deyiləmsə, ilk öncə dəyişməyi hiss etməliyəm. İkincisi, müşaritədir. Allahla öz qarşımda bir cədvəlmi deyim, bir yazımı şəklində, ya bir söz şəklində nəyi eləmək olar, nəyi eləmək olmaz, şərt əhd bağlamalıyam. Birinci mərhələ, özünü dəyişməyi hiss etmək. İkinci, Allahla şərt bağlamaq. Üçüncüsü, müraqibə. Müraqibə, yəni özün-özünə nəzarətçi olmalısın. Məsələn, tutaq ki, bir yerə girmisən, əgər orada təhlükəsizlik kamerası varsa, indi burada məhcidimizin hər yerində var da, baxırsan, hər tərəfdə, hər yerdə. Yəni, orada olanda necə biraz işlərində, necə biraz hərəkətlərində neynirsən, diqqətli olursan. Amma unutmayaq ki, heç kim sənin yanında olmasa belə, sən özün-özünə nəzarəti əgər əlindən vermiş olsun, yenə nəfsin qurbanı olacaqsan. Çünki insan cəmiyyət içərisində özünü həmişə yaxşı tərəfdən tanıtmağa çalışır. Yəni, birdən məni məsciddə görüblər, Məşədiyəm, Kərbəlayəm, Həziyəm, namaz qılanam, bunu belə eləsəm ayıb olar. Demir, ha? Məsələn, eləsəm Allah nə deyər? Cəmaatı biz Allahdan qabağa sallıq. Nəuzu billah, nəstəcəyiru billah, Allah keçsin bu ifadəmlə. Biz bəzi anlarda, bəlkə də bir çox anlarda yaranmışlara, yaradandan daha çox dəyər, daha çox qiymət veririk. Yəni, Allahı unuturuq, Allah nə deyər, düşünmürük, belə eləsəm cəmaat nə deyər, mənə nə deyərlər, haqqımda nə düşünərlər. Ona görə üçüncü mərhələ müraqibədir. Biz özümüz özümüzə nəzarət eləməliyik. Çünki təklikdə heç kim olmayanda özümüz özümüzlə. Dördüncü mərhələ mühasibə və tövbə mərhələsidir. Yəni, axşam ki yatmaq istəyirəm, səhər yerimdən durub yatana qədər mən Allahın razılığını əldə edəcək, nələri eləmişəm, narazılığına səbəb olacaq nələri etmişəm. Və yaxud o verdiyim sözün neçəsini pozmuşam, neçəsini tutmuşam. Mühasibə, özümüzü hesab kitab eləsək, kəmkəsirimizi orada vur çıx eləsək, bilsək, həll olsa, nəticədə əgər xəta nöqsanım çox olubsa, tövbə eləsəm, mənim günüm nə olar? Uğurlu olar. Və inanın, insan nəfsinə hakim olmaqla Allahın ən istədiyi bəndələrindən və hər nə etmiş olsa belə, həyata keçər. Allah Teala buyurur ki, mənim bəndəm, sən mənim dediklərimi et, mən nəyə ol deyirəmsə, olursa sən deyilə ona ol desən olar. Çox möhtəşəm bir ifadədir. Unutmayaq ki, biz xəlvətdə olanda belə Allah bizim bütün əməllərimizə nədir? Şahiddir. İmam Əli əleyhissalam nə buyurur? Buyurur, qorx o məhkəmədən ki, şahidin özü ilə hakim, ya hakimin özü ilə nədir? Şahiddir. Dünya məhkəmələrində necədir? Bu günləri muzdurlu şahidlərin sayı çoxalıb, yalancı şahidlərin sayı çoxalıb, pula görə insanların üzünə durduraraq və olmayan ifadə kəlamları belə söyləyirlər. Ona görə çalışmalıyıq ki, biz Allahın qayda qanunlarına riayət edək və Allahdan diləyək, Allah bizi nəfsinə hakim olan bəndələrdən qərar versin inşallah. Muhammed o al Muhammedə sələvat şükürdür. Allahumma